Amma bir sualım var. Elə Niyamatlı müəllimimiz təqdim edəndə yeni mükafatla, yeni sərəncam, yeni titulla bağlı. İstəyirəm ki, Məliği xanımada ünvanlayım bu sualı. Çünki aktrislər arasında ən çox mükafat alanlardanсыз və ona görə də bu həyəcanı, bu hissi bölüşməyinizi istəyirəm bir balaca. Çox gözəl bir hissdir. Bilirsiniz, bu yaxınlarda elə prezidentimiz İlham Əliyev cənabları prezidentim fəxri diplomuna layiq görülmüşəm. Məndə e, yəni tamaşaçı alqışlayırsa, sevirsə, qəbul eləyirsə, dəfələrlə tamaşalarımıza gəlib baxırsa, yəni anşlaq olursa tamaşalar, əlbəttə ki, e, yəni bu hələ ən böyük mükafat budur. Ə, sənət adamı üçün. İkinci də ə, mənim mükafatlarım elə mən həmişə deyirəm ki, tamaşaçı mənim üçün alqışı, sevinci daha böyüdü. Şükürlər olsun və hər bir mükafat dövlət tərəfindən də alınanda mən ə, çox sevinirəm və özümü çox-çox xoşbəxt sənətkar sayıram ki, əməkdar və xalq artisti adlarına və prezident mükafatına şəxsən mən ə, ulu öndərimizin imzası ilə layiq olmuşam. Bu gün də prezidentimin fəxri diplomla layiq olmuşam. Çox sevinirəm və Teatr Xadimlər İttifaqı da sənətkar medalı, çox yəni mənim mükafat, Humay mükafatı, sonra mükafatlar çoxdur, doğru. Maşallah, o qədər ki, artıq sayını adını itirmişisiz. Əbədi prezident qızıl döş nişanı, sonra əm qızıl aypara və ulduz ordeni Ay, ə, və ilin aktrisaları hər il ilin neçə dənə şəkildə en şirket, qədər, qədər. <laughs> inşallah yəni o davamın sonunda olsun. yəni ki ən əsas mənim üçün bax tamaşaçı alqışı, sevgisi, <coughs> hansısa verilişə çıxanda reytinq toplanırsa, baxılırsa və teatrma tamaşaçılar gəlirsə, sevə-sevə dəfələrlə baxırsa, Benim. bu mənim üçün ən böyük mükafatdır. Tamaşaçı tamaşa üçün... sevgisi, alqışı. Bəli, bu çox önəmlidir. Bir tamaşa üçün Dəfələrlə tamaşaçı növbədə durur, ə, ailəsindən, büdcəsindən maddiət ayırıb bilet alırsa, konsertdə də bu belədir. Məncə bu sənətkarın artıq uğuru deməkdir. Ə, Allah, bizim çiçəklər, hələ hədiyyələr gətirirlər. Görürsüz ki, o gün ad günümü də mən bu gözəl efirdə keçirdim sizin verilişinizdə. Tamaşaçı gəlmişdi, yəni təqdim elədi. Nə qədər elə tamaşaçı. Çox marağa səbəb oldu bu ad gününüz. <laughs> hə, həm yəni... ad gün eləmək istəyir. <laughs> Xanımın <laughs> olsun ad günü və İnşallah. əsas odur tamaşaçı qəbulna qəbul eləsin sənətkarı. Mən yəni onu deyirəm ki, mənim üçün vallah məni əgər bəzən insan olur da ruhdan düşür, istəyir hər şeyə atsın, getsin. Amma həmişə tamaşaçı sevgisi görəndə həmişə deyirlər, Məlikə xanım, indi də çox darxıllar teatrlar, tamaşalar bu dəqiqə virtual gedir. Ə, Təbii ki, karayım. İndi virtual tamaşalarımız gedir internet, sosial şəbəkəsi üzərində. Deyirlər, ayna vaxt olacaq. Biz gəlmək istəyirik biz sizi görmək istəyirik. Yəni ki bu bundan böyük nə Təbii, ola bilər? Təbii canlı ünsiyyət, canlı bağlantı, tamaşaçının canlı olaraq mənə bax deyə həkk etmək o kresloya, o başqa bir abı bu havadır. Bunu da hər aktyor, hər aktrisa bacarmır.